Biz nüfuzi hastasını müşahede etmek için su, gıda boyası ve çay cahsız bir şey. İndi suyu tüçen. Az tüç. Sağ Oldu. Burada evvel bunun içine molekullar, suyun içine molekullar içinden çeçerek burada difüzyon hadisesi baş verir. Bir müddetten sonra hemen o gıda boyası suyun her tarafını yayılacak. İndi ise çayın difüzyon hadisesi müşahede edersiniz. Çayı saldıktan bir müddet sonra onun içine molekullar etrafa yayılacak ve burada difüzyon hadisesi. Aha, biz indi onu biraz tərpətsək daha tez baş verir. Demişdik ki, qarışdırmaqla diffuziya hadisəsini eləyə bilərik uşaqlar. Tezləşdirə bilərik, düzdür. Deməli biz orada molekulların hərəkətini eləmiş oluruq ki, orada tezləşir diffuziya. Niyə tezləşir qarışdıranda? Molekulların hərəkətinə necə təsir etmiş oluruq qarışdıranda? Onda əlan bir-birinə daha tez keçirir. Deməli molekulların sürətini daha çox artırırıq deyə orada molekullar bir-birinə daha tez qarışır. Əla, afərin. Difuziya hadisəsini göstərmək üçün qida boyası, stəkan su. Gəlin birinci suyu tökək. Çox qoyma. İsti su gətirmişiz. Anı tökək ödəyək. Əla. Birinci, difuziyanın düşdüyü yer öz sahəsinə görə qida boyasının rəngində olacaq və sonra, biraz sonra difuziya olacaq və qida boyası bütün yerə hafif edəcək. Bəli, bütün səthə yayılacaq. Afərin.